Взяться за дело. İtak ne deməkdir? İşin üzərində dur, işi sahiblən, işə hakim ol, işi öz üzərinə götür. Bu mənaları verir. Yəni bu словосочетание, yəni söz birləşməsi buna deyilir возьмись за дело. İkinci şəxsin təkində. Возьмись за дело. То есть ты, yəni sən. Əgər üçüncü şəxsin təkində desək, bu olur он берется за дело. O işin üzərində durur. O işi öz üzərinə götürür və s. Daha sonra necə deyək ki, daha da məsuliyyətli ol. Ümumiyyətlə dərəcə məsələsi. Ответственность məsuliyyətdir. Будь ответственней. Bunu desək, bu olacaq daha məsuliyyətli ol. Будь ответственней. Daha da məsuliyyətli ol.